Bərabər təcili hərəkət edən cismin 2-ci saniyənin sonunda sürəti 20 metr bölü saniyə, 5-ci saniyənin sonunda isə 35 metr bölü saniyə olmuşdu. Təcili modulunu tapın. Necə hərəkətdir? Yeniləşən hərəkətdir. Məndən təcili soruşur. Təcili necə tapırıq? A bərabərdir. Delta V bölünsün delta T. Baxırıq. 2-ci saniyənin sonunda 20-dirsə, 3-cü saniyənin sonunda olacaq 25, 4-cü saniyənin sonunda 30, 5-ci saniyənin sonunda 35. Buradan da elə görünür ki, təcil 5-5 artır, amma yenə də gəlin yazaq. Deməli, 35 çıx 20 qalacaq 15. Zaman aralığı isə 2-ci saniyədə 5-ci saniyəyə qədər, yəni 3. Cavab necə eləyir? 5 metr bölünsün saniyə kvadrat. 20 metr bölü saniyə sürətlə hərəkət edən verilmiş radiuslu çeviri üzrə bərabər sürətlə hərəkət edən maddi nöqtənin K nöqtəsindən keçdikdən 6 saniyə sonra M nöqtəsinə çatır. Çevirənin radiusu məndən soruşur. Baxın, K-dan neyinir? M-ə gəlir. Çevirənin yarısı gedirdi. Onda onun getdiyi yol nə qədərdir? Töy çeviri 2 pi-rdirsə onun yarısı, yəni pi-r qədər yol gedir. İndi mənə veribdi sürəti V də nəyə bərabərdir? L bölünsün T-yə. Bax, sürəti verib 20. L-i bilirəm pi-rdir, yəni 3r, yəni pi-də 3-dür də. Zaman da verib 6. Olacaq 120 bərabərdir 3r-ə. R tapıram nə qədər olur? 40 metr olur. Cavab C variantı. Çeviri üzrə bərabər sürətlə hərəkət edən K və L cisimlərinin dövrətmə tezlikləri eynidir. L cisminin xətti sürəti 6 metr bölü saniyə olarsa K cisminin xətti sürəti. Baxın, onda V-nin 2 pi r n düsturundan istifadə edəcəm. N eynidir. 2 pi onsuz da sabitdir. Onda V r-lə necə asılıdır? Düz asılıdır. Onda yazıram. VL bölünsün VK bərabərdir. RL bölünsün RK-ya. İndi baxaq. VL nə qədərdir? Sürəti 6 bölünsün VK bərabərdir. RL nə qədərdir? R-dir. RK-da 3R-dir radiusu. Elə ixtisar aparıram. Buradan VK-nı da aparıram. Nə qədər eləyir? 18 metr bölünsün saniyə. Y variantı. Cismə tətbiq olmuş 4 qüvvənin əvəzləyicisinin modulunu hesablayın. Baxın, sağ istiqamətdə 10 və 5, yəni 15. Sola istiqamətdə 8 və 4, yəni 12. Onda əvəzləyicini tapanda 15-dən 12-ni çıxıram. Cavab olur 3 Newton. B variantı. Kütlələri 200 qram və 500 qram 2 polad kürəcək toqquşur. Qarşılıqlı təsir zamanı birinci kürəcik ikinciyə 8 Newton qüvvə ilə təsir edir. Newton 3-cü qanuna görə birinci kürəcik ikinciyə 8 Newtona təsir edir. Yəni ikinci birinciyə 8 ilə təsir edirsə, birinci də ikinciyə 8 Newton qüvvə ilə təsir edəcəkdir. Cavab olur D variantı. Kiloqram kütləli cisim müəyyən hündürlükdən sərbəst düşür. Sərbəst düşmə zamanı çəki və ağırlıq qüvvəsi mənə soruşur. Sərbəst düşmə zamanı havada heç bir askı dayağı olmadığına görə çəki olur 0. Amma ağırlıq, F ağırlıq qüvvəsi ilə mg-yə bərabərdir. Yəni cavab olur 40 Newton. A variantı. Verilmiş kütləli iki maddi nöqtə arasında gravitasiya qarşılıqlı təsir qüvvəsi radiusda necə asılıdır? Bilirik ki, F nəyə bərabərdir? J M1 vurulsun M2 R kvadratı. Yəni F R-nin kvadratı ilə tərs asıdır. Cavab olur Y variantı. Yer səthindən V0 sürətlə şaqil yuxarı atılmış cisim atılmışdır. 2 V0 sürətlə atıldıqda maksimal qalxma hündürlüyü. Bax, maksimal qalxma hündürlüyü nəyə bərabərdir? V0 kvadratı bölünsün 2J-yə. Deməli, buna yazaq H1. Deməli, indi deyir 2 V0 sürəti ilə asılır. Onda H2 nəyə bərabərdir? 2 V0 kvadratı, yəni 4 V0 kvadratı bölünsün 2J-yə. Bax, V0 kvadratı böl 2J-yə bir H desək, onda 4V0 kvadratı bölünsün 2J olacaq 4H. Yəni nə olacaq? 4 dəfə hündürlüyümüz artacaq. Sərbəst düşən cismin ilk 4 saniyədə getdiyi yol. Sərbəst düşürsə, S nəyə bərabər olur? JT kvadratı bölünsün 2-yə. Yəni 10 vurulsun 16 bölünsün 2. Cavab eləyir 80. Və yaxud da heç düstura getmədən də, bax 5-15 qaydası var idi. 5, 15, 25, baxın 4 saniyə havada olub. Bu da 35. Cəmi nə qədər eləyir? 80 edir. Elastik deformasiya olmuş verilmiş yəni sərtliyin 10 uzlarına təsir edən qüvvənin qiymətindən asılı deyil sərtlik. Deməli, nə F-dən, nə X-dən asılı deyil, ancaq həndəsi ölçülərdən asılıdır. 80 Newton dartı qüvvəsinin təsiri altında düz xətli hərəkət edən 15 kg kütləli cismin sürətinin modulunun zaman asılı qrafiki verilibdir. Sürtünmə qüvvəsinin modulunu tapın. Necə hərəkətdir? Baxın, V-nin T-dən asılığı yeniləşən hərəkətdir. Onda dartı qüvvəm sürtünmə qüvvəmdən böyük olacaq. Onda F dartı çıxılsın, F sürtünmə bərabər olur MA-ya. Deməli, məndən modul soruşur. Onda gəlim, yəni mənfi alsaq, mənası olmayacaqdır. Yəni modul müsbətini götürəcək. Təcil yazaq. V çıx V0 bölünsün T-yə. Son sürət 20-dir, başlanğıc sürət 0-dır, zamanda 5-dir. Təcil neçə eləyir? 4 eləyir. Getirək qoyaq yerinə.
80 çıxılsın, F sürtünmə bərabərdir. 15 vurulsun 4, 60. Onda F sürtünməmi tapıram, nə qədər eləyir? 20 Newton edir. 8 yaydan asılmış 2 kg kütləli cismi şaqlı aşağı istiqamətdə yönəlmiş 10 Newton qüvvə ilə dartılır. Tarzıxanda elastik qüvvəsinin modulu. Elastik qüvvəsi hara yönəlir? Baxın, yuxarıya doğru. Çünki cisim nə edir? Yayı aşağıya doğru dartır. Elastik də onun əksi istiqamətdə. Bir də aşağıya istiqamətdə bir mg var. Yəni cismin özünün ağırlığı. Onda mg ilə F-in cəmi mənə nəyə verir? F elastikini verir. Deməli 2 kg kütlədə onda ağırlıq olacaq 20. F-in qiyməti də 10'dur. Onda F elastik qüvvə nəyə bərabər olur? 30 Newtona bərabər olacaq. Şaqlı aşağı istiqamətdə bərabər sürətlə hərəkət edən liftin döşəməsində cismin çəkisi 60 Newtondur. Baxın, bərabər sürətlə düşürsə, P mg-yə bərabərdir. Buradan kütləni tapanda nə edirik? P-ni J-yə bölürük, yəni 60'ı bölürük 10'a, cavab eləyir 6 kiloqram. Hansı cihazdan istifadə edərək çubuğun sərtliyini tapa bilərik? F nəyə bərabərdir? K, X-ə. Buradan K-nı tapırıq, yəni delta X-ə. F bölünsün delta X. Baxın, mənim dinamometrim olsa, yəni qüvvəni ölçərəm. Xəttkeşim olsa, uzunluğu ölçərəm, sərtliyi taparım, yəni 2 və 3. Uzanmayan çəkisiz ipdən asılmış yüklər sabit təcillə şaqlı yuxarı qaldırılır. Deməli, gərilmə 30 Newton olarsa, F gərilməsini tapın. Baxın, bax bu T 2M, 3M birlikdə saxlayır. Onda yazıram T bölünsün, 2M üstə gəlir 3M, yəni 5M bərabər olur. F bölünsün, o da 3M saxlayır. M'lər ixtisar getdi. T'də 30'dur. 30 bölünsün 5 neçən verir? 6'nı. Bərabərdir F bölünsün 3. Buradan da F tapıram nə qədər eləyir? 18 Newton edir. D variantı. Deməli, tormuz müddətinin başlanğıc sürətdən asılılığı. Baxın, tormuz müddətinin düsturunu yazaq. V0 bölünsün μ-J'yə. Onda TV0 ilə necə asılı olur? Düz mütənasib asılı olur. Sıxılmış yaya bərkidilmiş. Üfüqi səthi üzərində sükunətdədir. Elastiklik qüvvə. Baxın, sıxılıbsa, onda elastiklik qüvvə nə edəcək? Onu açmaya çalışacaq da, əks istiqamətdə yönələcək. C variantı. İndi sürtünmənin reaksiya qüvvəsinin asılılığını verib mü-nü soruşur. Sürtünməni salın. F sürtünmə nəyə bərabərdir? Mü-N-ə. Mü-nü tapanda nə edirik? F sürtünməni bölürük N-ə. Yəni bax, bu F sürtünməni N-ə böləcəyik. Bunun üçün ən rahat yol nə deyirəm? Başlanğıc, koordinat başlanğıcına bax belə oxlar keçirtməkdir. Baxın, hansının bucağı böyük olsa, orada mü daha böyük olur. Baxın, 2'nin bucağı budur. 1, 5, 3 bunlar eyni. Deməli, xətt üstündədirsə bunların bucağı bax budur. 4'ün bucağı da budur. Hansı daha böyükdür? 2 daha böyükdür. Ona görə cavab olur B variantı. Deməli, 5 kg kütləli cisim 20 ton qüvvənin təsirlə düz xətli bərabər sürətlə hərəkət edir. Sürtünmə qüvvəsi dayağın reaksiya qüvvəsi. Bərabər sürətlə hərəkət eləyirsə, F sürtünmə F dartıya bərabərdir. O da eləyəcək 20 Newton. İndi məndən sürtünmə qüvvəsini soruşur. Daha doğrusu, dayağın reaksiya qüvvəsini soruşur. Baxın, indi də nəyə bərabərdir? MG-yə bərabərdir də. O da eləyəcək 50 Newton. Deməli, 50 və 20 D variantı uyğun gəlir. Deməli, dayaqla birlikdə şaqlı yuxarı istiqamətdə A təcili ilə bərabər yeyinləşən hərəkət edən M kütləli cismin çəkisi yuxarı istiqamətdə yeyinləşən hərəkət eləyirsə, V ilə A eyni istiqamətdə yönəlir, yuxarı istiqamətdə onda çəki olur mg plusa. Deməli, yer səthindən şaqlı yuxarı atılmış cisim sürətinin modulunun zamanın asılılıq qrafiki verilmiş. Hansıdır? Yuxarı istiqamətdə atanda neyini? Yavaşdan hərəkət eləyir. Gəlir bir an maksimal hündürlükdə dayanır. Sürət olur 0, ondan sonra aşağıya doğru yeniləşir hərəkət edir. Bu da variantına uyğundur. Vektorial fiziki kəmiyyətdir. Sərbət düşmə və ağırlıqlardan. İkisi də vektorialdır. Kütlədən asılı olmayan sərbət düşmə təcildir. Kütlədən asılı olan isə ağırlıqdır. Yer səthinə perpendikulyar istiqamətdə. İkisi də yerə doğru yönəlir deyə 4-də gedəcək ortaya. Deməli, cavab olur B variantı. Cismə eyni zamanda tətbiq olunan bir neçə qüvvənin təsiri qədər təsir göstərən qüvvəyə nə deyirik? Əvəzləyici qüvvə deyirik. Cismin yer tərəfindən cəzb olunduğu qüvvəyə biz ağırlıq qüvvəsi deyirik. Yerin cazibəsi nəticəsində cismin dayağa və askıya göstərdiyi təsir qüvvəsinə çəki demişik. Cismin deformasiyası nəticəsində yaranan və onun əvvəlki vəziyyətinə qaytarmağa çalışan qüvvəyə isə biz elastiklik qüvvəsi demişik. Günəş ətrafında orta sürəti 30 km/saniyə olan yerin 5 dəqiqə ərzində getdiyi yol nəyə bərabərdir? VT-yə. Deməli, sürət 30 km/saniyədir. 5 dəqiqəndə saniyə çevirəndə 60'a vururuq, yəni 300'ə vururuq. Cavab eləyir 9000 km.
Üfüqi səth üzərində hərəkət edən cismə 15 Newton sürtünmə qüvvəsi təsir edir. F sürtünmə 15-dir. Sürtünmə əmsalı 0,3 olarsa, dayağın reaksiya qüvvəsi F sürtünmə nəyə bərabərdir? Mü n-ə. N-i tapanda nə edirik? F sürtünməni müyə bölürük. Yəni 15-i bölürük 0,3-ə. Cavab necə eləyir? 50 Newton edir. Tarazlıq halında çəkisiz yaylardan asılmış cisimlərin kütlələri və sərtlikləri uyğun olaraq M2, 2, M2, K2 də K1-ə bərabər olarsa, elastiklik qüvvələri və uzanmalar. Baxın, bu vəziyyətdə tarazlıqdadırsa, cisim aşağıya doğru ağırlığı var, yuxarıya doğru elastiki var. Onda M2 yaxud M1J nəyə bərabərdir? K1 X1-ə. M2J bərabər olur K2 X2-yə. Və yaxud da belə yazaq. F1 M1J-yə bərabərdir. F2 M2J-yə bərabərdir. Yəni elastik qüvvəsi də bunlar. İndi deyir ki, M1 2M2-yə bərabərdir. 2M2J-yə. Deməli, F1 2M2J-dir. M2 M2J-dir. Deməli, F1 F2-dən 2 dəfə çoxdur. Yəni, 2 variantı 2 bəndi düzgün gəlir. İndi X-lərə baxaq. İndi baxın. Bu J-lər onsuz da sabitdir. Bunlara baxmırıq. K-lar da eynidir, baxmırıq. Kütlə X-lə necə asılı olur? Düz asılı olur. Yəni, kütlə necədirsə X deyil olacaq. Kütlə də necə verilib? M1 2M2-yə bərabərdir. Deməli, X1-də 2X2-yə bərabər olacaq. Fiziki cəmiyyətlər və onların vahidləri arasında uyğunluq. Çəkin vahidi nədir? Newtondur. Newton açılışı nədir? Kiloqram metr böl saniyə kvadratıdır. Sürətin vahidi nədir? Metr böl saniyədir. Sıxlığın vahidi isə rho bərabərdir. M bölünsün V-dən nədir? Kiloqram böl metr kubudur. Və yaxud qram böl santimetrin kubudur. Sürət vahidi olaraq kilometr böl dəqiqə verilib. Aha, bu da uyğun gəlir. Aha. İndi keçək. Açıq suallar. Elastik deformasiya olmuş yaydan kütlələri 3 kiloqram, 2 kiloqram olan 2 cisim asılmışdır. Sistem tarazlıqdadır. İp qırılanda yayın uzanması və sərtliyi necə dəyişəcəkdir? Baxaq. Tarazlıq vəziyyətindədirsə, onda M1 üstə gələk. M2J nəyə bərabərdir? K X1-ə. İp qırılandan sonra, bax bu ip qırılır da burada. İp yoxdur. İp qırılandan sonra isə bu 2 gedir işinə, bir dənə M1 qalır. Onda olur M1J bərabər olur K X2-yə. X1-i tapaq. X1 nəyə bərabərdir? M1 üstə gələk M2 vurulsun J bölünsün K. X2 də bərabərdir M1J bölünsün K-ya. Tərəf-tərəfə bölsək. Yəni X1-i X2-yə bölsək. Deməli, M1 üstə gələk M2 J bölünsün K. Aşağıda da M1 J bölünsün K. K'lar gedir, J'lər gedir, nə qalır? M1 üstə gələk M2 bölünsün M1. İndi baxaq, M1 üstə gələk M2 mənə nəyi verir? 5-i verir. M1-in kütləsi də 2-dir. Olur 2,5. Deməli, uzanma nə olur? Deməli, 2,5 dəfə azalır. Deməli, ipin uzanması azalacaq. X azalacaq 2,5 dəfə. Amma sərtlik dəyişməyəcək. Çünki sərtlik onlardan asılı deyil, ancaq həndəsi ölçülərdən asılı. Sərtlik dəyişməyəcək. Kütləsi 5 kiloqram olan. Burada deyərsiniz ki, niyə azaldı? Çünki bax, X1 X2-yə bölmüşəm. X1-in X2-yə nisbəti 2,5-dir. Deməli, X1 X2-dən 2,5 dəfə çoxdur. O deməkdir ki, nə olacaq? 3 kiloqram kütləli cisim ip qırılandan sonra aşağı düşəndə onun yayda olan uzanma azalacaq. Kütləsi 5 kiloqram olan cismin üfüqi səth üzərində tarazlıqdadır. Cismə şaqli istiqamətdə 20 Newton qüvvə təsir edir. Dayağın reaksiya qüvvəsi. Baxın, aşağıya doğru bir MC ağırlığı var. Dayağın reaksiya qüvvəsi də bilir ki, dayaqdan yuxarıya doğru yönəlir. Onda hərəkət tənimi yazsam, F üstə gələk N, yuxarıya təsir edən qüvvələr aşağıya təsir edənlərə bərabərdir. N-i tapanda nə edirik? MJ-dən F-i çıxırıq. MJ-miz nəyə bərabərdir? 50, F-imiz də 20. Bunda cavab neçə eləyir? 30 Newton edir. Üfüqi səth üzərinə qoyulmuş 10 kiloqram kütləli cisim sabit 5 Newton qüvvənin təsiri ilə 2 metr böl saniyə sürətlə düz xətli bərabər sürətlə hərəkət edir. Onda F dartı qüvvəsi elə F sürtünməyə bərabərdir. F sürtünmə də nə qədərdir? 5 Newtondur. Qüvvənin təsiri kəsiləndən sonra, bax bu qüvvənin yoxdur. Onda cismə əks istiqamətdə nə təsir edir? Cismə əks istiqamətdə ancaq F sürtünmə təsir edir. Deməli, ilk 8 saniyə ərzində bu cismin sürətinin modulunun zaman asılı qrafikini çəkin. Aha. Deməli,
etdiyinə görə bu cisim yavaş-yavaş hərəkət edəcək. Onda görə tormuz müddəti nəyə bərabərdir? V0 bölünsün. Deməli, A-ya. Düzdürmü? A-nı da necə tapırdıq? A-nı da tapırdıq. Cisimə əks istiqamətdə F sürtünmə təsir edir. Onda F sürtünmə bərabərdir M-A-ya. Sürtünmə də dedik ki, deməli, dartı qüvvəsinə bərabərdir. Yəni 5-dir. Kütlə də nə qədərdir? 10-dur. Buradan A-nı tapırıq. Nə qədər eləyir? 0,5. Gətirək qoyaq burada yerinə. Başlanğıc sürət 2-dir. Təcil 0,5-dir. Onda nə qalacaq? 4 qalacaq. Yəni 4 saniyə sonra cisim dayanacaq. Məndən 8 saniyə ərzində sürətini soruşur. Baxın, onda belə yazacağım. Sürətin zamandan asılılıq qrafiki. Birinci 2 metr bölü saniyə sürətlə yavaşlayır. Gəlir, neynir? 4-cü saniyədə tamamilə dayanır. Sürət olur 0. 8 saniyə ərzində isə hərəkət etmir. Bunun sürət olacaq 0. Burada yazaq 8.